Qanunsuz fəaliyyət göstərən 42 heyvan satışı məntəqəsi müəyyən edilərək ləğv edilib. Həmin məntəqələrdən 32-si Bakıda, 2-si Sumqayıtda, 8-i isə Xaçmazda aşkarlanıb. Bunu Qida Təhlükəsizliyi Agentliyinin keçirdiyi brifingdə qurumun mətbuat katibi Aysel Fərziyeva bildirib. Bundan əlavə o, bayram günlərində səyyar kəsim məntəqələrinin quraşdırılacağını da qeyd edib. Bəzi bölgələrdə çadır tipli səyyar kəsim məntəqələri quraşdırılacaq bu dövrdə. Vətəndaşlarımız əmin olsunlar ki, Qurban Bayramı günlərində fəaliyyət göstərəcək bu kəsim satış məntəqələrinin sayı, kəsim gücü tamamilə ölkə ərazisində vətəndaşlarımızın qurbanlıq heyvanlara, qurbanlıq heyvan cəmdəklərinə olan tələbatını ödəməyə imkan verir. Yəni əhalinin qurbanlıq heyvan cəmdəklərinə olan tələbatını ödəmək üçün ölkəmizdə kifayət qədər kəsim və satış yerləri Qurban Bayramı ərəfəsində fəaliyyət göstərəcək və bu yerlərdən kənarda qanunsuz satış, kəsim cəhdləri olarsa, bu cəhdlərin qarşısı da qətiyyətlə alınacaq.